İndi bura elə bir adam gələcək ki, bu adam plastilindir. Ondan nə istəsən, kimi istəsən yapmaq olur. Hardan desən, kimdən desən oxuyur. Özə toşunu oxşuyur. Sözü sözə toxuyur. Söhbətinə doyulmur. O səhniyə gəldisə, alqışlar şaraq-şaraq. Gülüşlər şaqraq-şaraq. Söhbəti çox uzatmayaq. Gəlsin, burada eləsin tufan, Bərdəli Fəqan. Ay, xoş gəlmişsən. Nə yaxşı sən gəlmişsən. Alqışlara bax. Şaraq şaraq, şaq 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 şaq. Kövrətdiniz, kövrətdiniz. Həqiqətən bu zirə alqış mən çox qəhərdim. Bax, keçən dəfə Fəqan gəldi, nətər lazımdır, partlayış elədi. 1 milyondan yuxarı hər danışmasının, hər deməsinin, hər parodiyasının baxışı var. Bu dəfə 2 milyon gözləyirik. Göründü deyinirsən. İnşallah. Rus demişən, takşda gözünün söhbəti var da olsun. Xoş gəldin, buyur əylər. Mən sizə bir söz deyəm, nadir. Bilmirəm, Fəqanın idarə elədiyi toylarda olmuşuz da. Olmuşuz da. Fəqan toylarda eləyir Fəqan da. Demək, bu adamı toya çağırırlarsa, vəssan elə bilin ki, nə bilmək, kimin konsertində, gülüş dolu konsertində bir bilet almışsınız da. Yəni, bax elə, güldürür, oxuyur, parodiya eləyir, yox, ağlatmır. Yox, seyikahtan ağlayan da olur. Seyikahtan, o nətər olub, qoy seyikahtan nətər olub, ağlayan olub, nadir, o söhbəti eşitməyibsən toyda. Bir danışsın sən canın. Sən ağlatmır. Nə danışın? Seyikahım deyib toyda cəmaatı nə tər ağladım. Hə, toya gedib cəmaatı güldürüm. Ata qəzəlidir, ana qəzəli, yoxsa bacı qəzəli. Yox, yox. Ümumiyyətlə adiyyatı yox. Sizə haradan gəlir çıxacaq? Mənə gəlib, siz bura gələnə qədər. Hər şey gəlib çatır ona. Bəli, bax, bax, varaqlara, bax, varaqlara. Varaq, varaq, söhbətlər gəlir. Qırmızı işarələr var. Bəli, mən istedadımda danışmışdım, amma yenə də vurgulayım da. Çox hadisə gəlib başıma toyda, amma bir dəfə Könül xanım, yəni Kərimova, Cabbar Musayi və bir dəfə burdan, yəni Azərbaycandan hamımız getdik. Rusiyanın bir, Sibirdə bir şəhər var, nə vurgulamaq istəmirəm. Orada indi mən də aparacaqam təbii ki. Surqut olar da yəqin. Yox, yox, yox. Alt səhərdən, çünki arxası qırğın olacaq. Hə, yaxşı. 100% Murmaz. Bizim tarlanın kompotlarından açıb içə bilərsiniz. Hə, heç axırı belə oldu. Kompotdan gəl, gerək qardaq. Elə bunlarla söhbətimiz sağlam. Yox, yox, mən araya girdim ki. Deməli, getdi. O toyda indi mən aparacaqam da, şovda, yumorda, muğamda, seyirciyyata xaiş elədilər. Və elə oldu ki, foyaya çıxdım mən. Gəldilər, yaxınlaşdılar, indi Allah bütün qəlbə yaşayan həmiyyələrimizi alacaq, bizim millətimizi, xalqımızı qorusun. Gəldilər, yaxınlaşdılar ki, sən qalanam, sən haba qaydısan. Dedim, qardaş, sabaha bütünə qaydırıq, sən getmə, bu toydan sonra bizim 100 nəfərlik, belə özümüzün restoranımız var, sırf Murskoy məclisdə, özümüz üstünə qaydırıq. Ay, canan, malçişnik. Ay, sağ ol. Yox, he? Malçişnik də o kişilərdə. Nədə kişi məclisində? Kişi məclisində malçişnik deyil. Belə mi deyil, sən Allah, o zaman balaca sana. Yox, yox. Bu gün öyrəndi ki, malçişnik nə deməkdir? Hə, yəni, mən nə bilmək, Rus dilində... Bundan sonra aparanda bil ki, səhər aparım. Rus dilində zülüm çəkirəm, Allah çəkir olun. Hə, deməli, dedim, qardaş, yox, baxın, mən qayıtmalıyam, mən yəni şəhərdən... Dedi, yox, he. İşləşək də, indi ola bilsin ki, bəlkə də hə indi, yəni deyək, qardaş, narahat olma da. Əsas odur. Abi, elə oldu ki, qurban olum, da indi qalası olduq, 100 nəfər çöldə də bir qar yağır ki, da yerimək olmur, dəyişət dərəcədə. Amma Cabbar müəllim gələ, onlara qayıtdılar da, mənə indi saxlayası oldular, qalası oldum. Sizi təklədilər. Sizi təklədilər. Hə, amma oranın yeri muzikantları ilə də, 120-130 nəfəri kişi məclisidir, indi orada bərk gedən də var, biznesmen də var, nə bilim, indi Allah hamısı canını sağ eləsin. Hamısından var. Zarafatımız oldu, yumor, hər bir şey qaydasında. Bir kişi gəldi, Allah canını sağ eləsin. Biri var kök gödək, biri var kök uzun olasan. Deyir, o qışda da pürüşü olur, dəyəqlərə sürtür. Amma konkret milyarder adamdır, mən də bilmirəm, xəbərlədə. Bu kişini mən görmüşdüm toyda.
Abi özde bak kızıl turos elə bir hobbisi də hay yəni belə bir ya bəlkə də 2 kilo qızıl hərir üstündə. Gəldi mikrofon aldı əlinə ki bəri bax el oğlu. Dedim Allah köməyin olsun. Bax o günlərim toyda o seyircilərindən dana muğamlarından hamısını oxudun ay ürəyimə gəldi dana indi mənə bax. Burada sən ləhçəni şey dedin ay kimdir? Yo ləhçədən tutmuşam da. Amma bu günlərim burada bu qardaşın da hamı xətrini çox istəyir. Hamı da oturub diqqətlə qulaq asır da. Bunun meyvə bazası da var. Böyük əşə molları zadı var. Allah can sağ eləsin. Bizə də qismət eləsin inşallah. Dedim ki, mənim gözüm üstə. Dedi, elə yox, gözüm üstə zəni yox. Orada da gördüm, burada da gibi olan gördüm. İndi ana secə oxuyasam burada. Vay, vay. Tam elə canımı oxuyasam, ey canımı. Dedim, Allah köməyə olsun, qardaş, rahat oturum. Yox. Mənə də yavaşcam uzaqdan xəbərlədi ki, ay Fəqan, anası neçə bundan qabaq rəhmətə gedib. Elə bir ki, samolyot reisdən, qarın çoğundan 2-3 gün gecikdi samolyot. Bu gedib dəfinə çata bilmədi də. Hə, mənim özüm də pis oldum buna həqiqətən də. Yəni ona görə, yəni milyonla da öldü. Bu adam o şeydən yanıqlı qalıbdı. Abişdən qalıbdı. Hə, zəif nöqtəsidir. Ay sağ ol, ən gözəl variantı siz dediniz. Hə. Dedim Allah kömək olsun. İndi qoy mən burada göstərdim həqiqətən də. Görürəm də indi oturaqlı danışsam görürəm ürəyinə yatmayacaq. Hadi mən görürəm. Yatmayacaq. Yatmayacaq. Hə? Yatmayacaq. Oxuyasan. Bax yavaş-yavaş bir gedək Ayxan xanım. O tərəfə gedək mən burada əyləşim. Bəra tez-tez duracağam ona görə. Oturaqlı ürəyim partlayır, danışa bilmirəm. Oturaqlı deyil. Dedim mən mənim gözüm üstə oxuyaram. İndi bu adam getsin əyləşsin. Aha. Mən də oxuyum. Hamı da deyir ki, "Odur, oxu." Dedim mənim gözüm üstə. Dedi, "Düpbədüz ürəyim oxu canıma." Elə deyəm ki, elə bil ki, məni döyüb oxutmaq istəyir də. Ondan sonra dedim, bari rahat olun, Allah köməyə olun. Rahat olun, mən oxuyacağım. Deyirəm, canımı oxu, canıma. Dedim, oxuyacağım, rahat olun. Davay. İndi, mən indi görsədim, qısa araşdırıram. Canıma yüzdə, ay Allah, ay Allah. Nə yaman olur? Haylik sana yana. Nə yaman olur? Yaylık sana yanana niye koydun beni bez gözleri gir yanana lay lay canım lay lay. İndi adam var adam var belaxlı ya bu hellemir de yani durup kişi kimi gözden yaş gelir de belir ha gözler davam elə bir de kaydıram. Necə dözüm bu dərdən? Gədi bəyək, gözümün ağı qarası yanam lay lay. Vay bal! Abi Allah qeylət, vay bal! Vallahi billahi, məni qaldırdı belə hündür adam. Üstdən mən nəsər oxuyum, ay oxu, hündür. Vallahi, bir... Bir ayaq. Ay Allah. Heç kim də bunu yəni incimir də bunlar. Vallahi billahi burdan adamı sıxanda abi indi sənətkardan oxuyma olar. Deyirəm ay mənim bırax oxuyum da. Qaldırır. Deyir. Ay oxudun o sana deyirəm oxu. Oxudun o. Deyirəm ay qardaş mənim bırax oxuyum da mənim bırax oxuyum. Deyir. Mən elə bir abi. Tova elə bir göydən düşdüm də. Ay sana qurban olum. Göydən mənə qurbanlar. Yenir. Abi elə də qorxulu məclisdə keçdim deyəmirsən. Ay belə gülməmişdim mən ay Allah. Mən də oxuyuram Dərə xanım. Vallahi. Bu bizim başladım oxumağa. Yəni yox abi sıxıb yuxarı dedim. Sana demirəm mən oxu. Ay mən deyirəm mənə bırax sıxıb nəfəs gəlmir. Gəl dərin. Gəl dərindən. Dərindən nəfəs alın. Təzədən Zəngəzur zadından vurum da. Ürəyim partladı. Hə. Dayım abi indi bıraxdı oxuyuram da. Pullar səfir. Ay Allah, ay bax. Ay dayanma, dana dayanma. Hamı ürək oxudunu dayanma. Bir də qaydıram. Hə. Düzməli bu qəlbim. Çab gətir məni bağır dərdə. Ay Allah. Səfir, ay qardaş, o özdə çoxu qalın olur. Hamısı da dollardır vallah billah. Çoxu qalın olur, başıma zadıma düşür, düşdükcə həvəslənirəm. Ay anam sana qurban ol, balam lay lay.
Ayaqlarını axtırım anam lay lay. Şeyden çıxıram, sözden çıxıram. Pul ne kadar tökürsə, həvəslənmə axı. Az qalın. Ayana qurban olma. Ayaq dayanma, denəm ayana. Qadan qalım, samolyot gəlmədi, məni bağışla. Samolyotun seyircahdan əhər deyil. Bir. Pulu səbir. Bir ayaq denəm samolyot gəl. Oğlum denəm denəm samolyot gəlməz, gələnmədi, denəm məni bağışla. Ay, mən samolyotu seyircaha soxan bir ama ben ne derdim? Ay baba ödüm ya. Diyelim ki yine. Gelebilmedim son nefeste yan. Ay samolyot! Bir de. Teyare gelmedi samolyot! Ay teyare de samolyot mu? Bir usta diyeyim daha. Ay, orada yaşayın ahir. Ay baba. Vallahi dedim. Kardan soğumdan samolyot gelmedi, gene bilmez. Vallahi dinleyin ben kardeş. Ne yaparım kardeş, dediğin oku, ben de okuyorum. Ay Allah, ay Allah öldüm. Şimdi o boyda pul yığılır. Zülüme bak da. Hele, koy burasını demeyeyim. Şimdi görür, kitar açarlanca, kardeş sen özüne götürme yani hakikaten. Pul səpilir de, konkret. Kitar açarlan, durdu şimdi. Bu da polis deyir də, ayağını qoydu belə. Dırırı, bu da bir ayaq. Abi bak, baba bak, ayaqlarını qoydu, dırırı, elə bu belə deyir. Ayaq, otdana yumruğu qalsın, ot yerimdə. Sən ot yerimdə, hara qalsın, nəsə? Nədir, abi, xaric elədi belə deyir. Bak, təzələn xaric elədi, gəldi otdana. Hə, niyə durmaqda üstü olsa, hamısını aparma, bak, pulunu götürəndə sana da verəcəm də. Niyə durmaqdan üstü olacaq adam? Ayda da var. Müəllim bu efirə baxırsa, biz bu efirdən sonra saxlıqlayacaq. Biz də gedəcəyik samolyotla. İndi abi, bak, qırğına bak burada. Oxuduğum yerdə bir də gördüm, kimsə pulları süpürür. Ay, dedim... Kimdir bu? Özü? Qoy deyim də, pulları süpürür. Oy, mən bu nətər olan şeydir, bəyəkdən 2 saatdə ananı öp, uzaqlaq, salaraq. 2 saatdə burada məli yeri, bax, neyin adım sən pulu harap, kimdir buna para? İndi mən həm... Bu kitar açarına muzikantlara söz mü çatdırıram ki, yəni, həm də bu da deyir ki, ay, oxu. İndi mən nənə deyəm, mələm ki, ay, hara aparırsan, ayıbdaq, yaxşıdır. Həm bu oxuyana, bu qulaq açana söz mü çatdırıram, həm də muzikantlara deyiləm ki, bax, belə bir şey oldu orada. Ay, dözməli bu qəlbim, tam gətirməyi bağır dərdə, ana. Ay, yandım, kül oldum. O da gözünü yox, qulaq asır, hə, bu deyirəm, birin qız baxdığına qədər, axırda gördük pul bizlikdir, yəni. Deyirəm, bax, hər yerdə var da mərzim azar. Gördük, indi kimisi ana seycağına qulaq asır, o yerində kövrəliyib, kimisi, nə bilim, indi dilxor olub, hərə bir fikirlə o ana istəyəsini qərib yerdə çıxardır. Bir də gördüm, biri oxuduğum yerdə biri gəlir. Ay, mamma, ay, mamma. Üstündə də hər menudan var, keyfli də, gəlir. Dedim, indi gəlib, kesib, gedəcək. Ay, mənə zulümdür, düşdüm, ay, mama. Bu da deyir, orada oxu. Bu getmək istəyir, gördü, mən oxuyuram, gəl, durdu. Düz böyrümə durdu, heç unamadım. Oxuduğum yerdə, necə bədəyəyim? Qəfədə mikrofon aldı, bellədi. Ay, mama, mən niyə doğdum, qaldım marozla qiyama. Anan, neynəsin, qardaşqa, sən, Allah sənə kömək olsun. Axırda bu yeşə yoxdur, buna... Nə tətinə qoyduysa, bu da arıqadan box belədi. Uşaqlar götürdüklər, sözdə qarşı olacaq. Pulun axı nə olur, pul? Pul özümüzə qaldı. Şükür Allah, özümüzə qaldı. Şükür Allah. Bütün anaları əlinə götürəm. Yəni, gözəmənə də Allah rəhmət eləsin. Bütün qəlbdə yaşayan bizim millətimizi, xalqımızı qoysun inşallah. Bunu həqiqətən başıma gələn bir hadisədir, mən bunu gizlədə bilmərəm. Kimsə deməsin ki, sən Allah indi o ana seycana görə anasının ürəyə apardı. Var deyil adamlar, bir də qoysa komentəzədə yazılar. Bu olan bir hadisədir, məcburam danışam qardaş. Burada həmin qardaşımızı öpürəm, salamdıram. Çox sağ olun, sən də çox maraqlı qalışdı, alqışlayırım. Çox gözəl. Bunda səbir var.